Kaç yıldan özünüzü tercüme edesiniz? Kasımov Telman Musaoğlu. Maktabın riyaziyyat müəllimi. Telman müəllim, bu günlərin Maarif Yaqubovla haqq verdiyi gün oxuduğu məktəb onun adını daşıyır. Siz onun bir müəllimi kimi onun haqqında nə deyə bilərsiniz? Bizim məktəbimiz Maarif Akvediyevin adını daşıyır. Bu sözün əsl mənasında deyim ki, maarifə verilən bu ad hələ belə deyərdim ki, bəlkə də azdır. Maarif milli qəhrəmanlığa layiq olandır. Çünki maarif bizim məktəbdə oxuduğu müddətdə həqiqətən də bütün deməli dərs müddətində həmişə dərslərdə də fəal iştirak etmiş, dərslərdə yoldaşlarına görə nümunəvi olmuşdur. Həm dərslərini yaxşı oxuyub, həmişə məktəbə davamiyyəti. Bundan əlavə bütün şagird kollektivinin içərisində həmişə öz yaxşı nüfuzunu qazanmışdır. Bizim indiki gedən bu müharibə şəraitində də o özünü bir qəhrəman kimi göstərmişdir. Səkizinci sinifdə oxuyuram. Bu günləri siz oxuduğunuz məktəb Maarif Haqverdiyevin adını daşıyır. Siz onu necə tanıyırsınız? Onun haqqında nə deyə bilərsiniz? O, kəndimizdə ən birinci orduya gedibdir. Ən birinci də kəndimizdə şəhid olubdur. Biz deyə bilərik ki, onun biz də Maarif kimi iyi, cəsurlu oğlan olacaq. Məktəbimiz Haqverdiyev Maarif adına olduğu üçün onu fəxr edirik. Siz? Abbasov Aslan Bey, 8-ci sinif tələbəsi. Mən maarif haqqında deyə bilərəm ki, o bizim qəsd kəndimin ilk şəhidi olub. Mən istərdim ki, bizim bütün oğlanlarımız hamısı maarif kimi oğlanlarımıza oxşasın və onun adını daşısın. Herren sen de bizim gözden gözünce. Herren özgün. Bu tarafta. Çüştüm. Sen de mərd oğluydun bizim bu kəndin. Hamını üzübdür bir sənin dərdin. Ey tankda oturan, qucaqda gəldin. Cəmahat ağlayır, qardaşım Maarif. Bu belə ölməyin alın yazıbmış. Neçə düşmənlərin canın alıbmış. Demə qara torpaq mənə qalıbmış. Bu torpaq hamıya hizmətdir Maarif. Nə bilək belə bir pisiş olacaq. Analar, bacılar ağlar qalacaq. İnan ki, yadından çıxarmayacaq. Bu kənd cəmahatı heç zaman Maarif. Erməni quldurlarının ayfını alacaqlar. Sənin hayfını onlardan alacaqlar. Bir daha əmin ola bilərsən. Sən rahat yat. Allah sənə rəhmət eləsin. Bu ne yapıyor bunu?
Mən ilk günlərdə Marif ilə döyüşdə bir olmuşam. Marif çox cəsur, çox qeyrətli, çox vicdanlı olandı. Çox da cəsurdu, çox da erməni quldurlarından məhv elədi. Şəxsən mənim öz gözümün qabağında. Bizim döyüş yollarımız Əmrəvlardan, Qurabat günlər, ondan Umudludan. Belə bu, bax bu yerlərdən başlayıb. Mən xahiş eləyərdim Nazirlikdən, Müdafiə Nazirliyindən. Marifi heç vaxt biz unutmayacağıq. Onlar da unutmayacaq. Bir neçə erməni quldurlarını məhv eləyib. Axırıncı əməliyyatda, Qazancı əməliyyatında şəhid oldu, torpağının yolunda, vətənin yolunda. Allah ona rəhmət eləsin. Nə qədər ki, Marif kimi bizim qeyrətli, qəhrəman oğullarımız var, qələbə bizimdir. Allah ona rəhmət eləsin.